Mövcud qanun layihəsi ilə hərbiçimiz pensiya çıxan zaman hansı məbləğdə və ya hansı faizdə pensiya alır və qanun layihəsi hərbiçimizə bu istiqamətdə hansı dəstək olacaq. Əgər bu qanun layihəsi olmasaydı və mövcud qanunla hərbiçimiz pensiya çıxan zaman 20 təcrübədən sonra təminat xərclərinin 50 faizi ilə pensiya çıxmaq hüququ qazanır. Və əgər o 25 il işləsəydi yəni 5 il əlavə işləsəydi o zaman hər ilinə 2% əlavə ödəniş alacaqdı. Yəni bu 60% edəcəydi. Amm indiki qanun layihəsi nəyi dəyişir? İndiki qanun layihəsi imkan verir ki, hər birçimiz 25 il qulluq etdikdən sonra pensiyaya çıxırsa, avtomatik olaraq 65% artıq ə, pensiya hüququ almaq, yəni təminat xərclərinin 65% həcmində pensiya hüququ almaq, almaq hüququnu artıq qarantedir və nəsadə bu imkan verir ki, hətta 5 il işləsəydi belə, on, hər birimizin ala biləcəyi maksimum pensiya, təbii ki, digər halbələ nəzərə alınmaqla, alınmamaqla 60% olacaqdı, amma bu halda 65% olur. Nəsadə bu imkan verir ki, əgər biz ə, mövcud pensiya yaşı çıxmaqla müqayisə etsək, o zaman hər birimizin pensiyasında təminat xərclərinin payı 15% artacaq və hətta 5 il işləyib ə davam edib 2% əlavə nəzərə alsaq o halda 5% artacaq. Yəni bütün hallarda hərbiçimiz mövcud qanuna edilən dəyişiklik imkan verəcək ki, hərbiçilərimizin pensiyası əvvəlki dövrünə müqayisədə daha yüksək faizlər hesablansın. Bu təbii ki mümkündür ki, onların pensiya təminatının daha da yaxşılaşması mümkün olsun. Qeyd olundu. Hörmətli həmkarlarım, qeyd etdi artıq təhsil hüququ genişlənir. Əvvəllər yalnız qıyabi təhsil almaq hüququ var idi. İndi digər əyəni təhsil almaq hüququ olacaq. Mənzil hüququndar hansı bir dəyişiklik yoxdur, çünki bu dəyişikliklər hərbi əsərlərimizin mənzil təminatı ilə bağlı hər hansı bir öhtəlik məyənnəşdirmir. Mövcud qaydalar bu dəyişikliklər qəbul ediləndən sonra da davam edəcək. Ona görə biz hüquqlara baxsaq, sosial hüquqlar, pensiya hüquqları, təhsil hüquqları, mənzil təminatı hüquqları praktik olaraq bu qanun layihəsi qeyd edirən hüquqların ya genişləndirir və ya hüquqları arasında bir təsir etmir. Yəni burada hansısa bir hüququn məhdudlaşdırılması ilə heç bir halda söhbət getmir.